Bəli, bir daha hamınızı xoş gördük. Sayın Nağı bəy Məhmudi ilə və Cəlal xanım Təbrizi ilə birlikdəyik. Söhbətimiz xanımlar və Güney Azərbaycan Milli Azadlıq Hərəkatında onların rolu siyasi zindanlarımızın içində xanımların haqqında söhbətlər açıldı. Və ümumi surətdə biz danışırıq. Cəlal xanım, yenə də həmin sualıma qayıdıram. Amerikada, məsələn, hələ buraya qədər xanım və ya qadın prezident olmayıbdır. Hillary Clinton'in keçən dəfə şansı var idi. Onu da bilirsiniz ki, o demokratların içində Barack Obama uddu və indi hələ buracan demək siyasi arenada da bu məmləkətdəki demokrasinin demək olar mərkəzlərindən biri sayılır. Hələ xanımlar kişilər qədər aktiv ola bilməyiblər və ya olmaq istəmirlər və ya olmurlar və ya inki hətta olanda da onların ciddi tutulması da məsələdir. Məsələn, Amerikada cəmiyyətin yarısı xanımdır, yarısı kişi. Hətta xanımlar fəqət durub Hillary Clinton'ı ancaq səs versəydilər, mütləq Hillary Clinton udacaqdı. Demək, burada da hətta bir çatışmamazlıqlar vardır. Buyurun, sizdən eşidək. Nəzəriniz nədir, Avropada necədir və bu fenomenin haqqında istərdik sizdən eşidək. Bəli. Əhməd bəy, siz bu sualı şey deyirsiniz, bu fenomen ki, məsələn, niyə Avropada? Əlbəttə, Avropada biz şahidik ki, çoxlu xanımlar deyilərdə, məclislərdə vardılar. Burada da var, söhbətsiz. Cəlal xanım, burada da var, söhbətən yenə edirəm. Buraya ilə İranın müqayisə edəndə, bura oradan 50 bərabər yaxşıdır. Amma yenə də kişi ilə qadın bərabərliyi o cür ki, lazımdır, olunmayıb hələ. Buyurun. Heç yanda olunmayıbdır. Bu biz ona prosedir ki, çox çətin prosedir. Bir seri məsələ sərmayədarı məsələsiydi qoymuşdur ki, yəni məsələn bərabərlik əslən rayət olunmur və bu qanun əsaslarında da bunların müşür vardır. Yəni qanun əsası o şəkildə yazılmır ki, bir qadın özün rahat ehsas eləyə bilsin və eləyə bilsin, o şəraitdə qabağa geçsin. Cəlal xanım, icazə verin mən sizin sözdə bir şey atılım deyə sözün ortasına. Məyər sosialist ölkələrinin hansının rəisi gəldi qadın oldu və ya başda oturanların hamısı orada da yəni. Mən istəyirəm, yəni bu sərmayədariyə də heç bəlkə də dəxili yoxdur. Sosializmdə də yazırlar, burada da qanun bərabərliyi var, orada da, amma əməldə bu olmur. Bəs siz istəyirsiniz, deyəsiniz ki, bu xanımlar eləyə bilmirlər, siz bunu sabit edəyəsiniz. Mən istəyirəm ki, bu bir fenomendir ki, bunu için biraz dərin baxmaq lazım. Bəlkə kişilər qarşısını almır bunun tək. Bəlkə günah sizdədir, istəyirəm günahdan poğaçın. Buyurun. Bir dənə pozitiv diskriminasiyona ehtiyacı var həmişə xanımlarda, rabitə baxanlarda. Yəni, əvvəldən o qədəm bilələrinə zülm olub ki, bəran ki, eləyə bilərsiniz, siz bu zülmü, bu fenomeni aradan götürəsiniz, pozitiv diskriminasiyon, yəni bir vaqən pozitiv şəklidə qadınları qabağa gətirəsiniz, qadınlara zat verəsiniz, pozisyon verəsiniz. Qadınlara bir yerlərdə, bir işlərdə məsuliyyət verərsiniz. Ta onlar özlərin və bir dana kafıdır bir qadın yuxarı gəlsin, öbürsü qadınlar da özlərini çəkəcəklər onun dalısından, imkanı yoxdur. Və ancaq tamam camələrdə, siz niyə deyirsiniz? Siz baxın, görün, hüquq-u bəşərdə məsələ xanımlar, qadınlar yuxarı səthdədir. Hər zaman bir dana proqramlar olur, əvvəl qadınların haqqından danışırlar. Bəs bu umumiyyəti vardır. Dünyada umumiyyəti vardır. Xanımların əleyhinə olunubdur. İndi biz bu günlərin bu məsələni bu gündə burada həll eləyə bilmərik. Vəli, mən qeydərəm bunu məsələyi milli məsələmizin içinə. İndi vəxti görürük bu məsələ var. Milli məsələ, milli hərəkət. İndi bizim müşkünümüz milli hərəkətdir. Bəs biz nə cür eləyə bilərik ki? Siz buyurdunuz da ki, hətta təzahüratda burada məsələn listəri gəlmirlər. Nə cür olur, Ovalı bəy? Mən əslən bundan müxalifəm. Bu sözü ki, deyirəm, çox narahatam, vağən narahatam. Nə cür olur bizim listəri Azərbaycan xanımlarımız vəxti İran zatları, siyasi ekipləri, ya xanımları, qadın xanımları zat qoyurlar, təzahürat qoyurlar, bu xanımlar hamısı orada şirkətləri var. Bəli, niyə milli hərəkətə gəlmirlər? Mən fikirəm ki, biz milli hərəkətdə olduğu olanlar bir miqdar gərək bu məsələyə təvəccüh eləyək. Yəni, imkanat yaradaq. Yəni, onlara nişan verək ki, milli hərəkət də onların həqlərindən dif edirik. Milli hərəkət onların yaxdıraq hamı siyasi, hamı öbürsü təşkilatlardan çox həqqaniyyəti var və qüdrəti var ki, qadınların həqqindən
diferansın. Milli hareket tek dilimiz değil, tek coğrafya meselemiz değil, millet meselesidir. Hem gerek nişan vereceğiz, hem milletten, o milletin içinde kadınlar ve uşaqlar. Yani bunların hamısını biz gerek indiden başlayaq, indiden tozih veraq diye. Vaktin milli hareketten danışırıq. Bir demokratik, adaletçi uyana bir hareketten danışırıq ki, onda hanımların da, kadınların da meseleleri həll olacaq. Biz onlara icazə verəcəyik. Biz onların həqlərini hiss eləyəcəyik. Biz onların çiğin və çiğin durub onların həqlərini almaqda köməklik eləyəcəyik. Mən bir şeydən bir sürü bizlərin də, biz qadınların da, əlbəttə vaxt deyirəm, biz qadınlar, qadınlar həmişə üçün əziliblər. Tamam rejimdə, görün o şah rejimiydi. Zorla sərqəti başından götürdü. Birisi gətdi başına, rejim Cumhur İslamı gətdi zorla başına qoydu. Hələ qərə də giydirdi. Yəni bizim həmişə bizim başımıza döyüblər. Həmişə bizi yarım adam hesablayıblar, bizi kiçik beyin hesablayıblar. Yani bunun qabağında mənim nəzərimə, vaxtı qadınlar etimad tapsalar ki, bir yerdə onların hüquqları məhfuz olacaq, bir yerdə onların həqləri alınacaq, bir yerdə kömək var onlar üçün, dəli yoxdur, imkanı yoxdur, gəlib eləməyə. Siz baxın görün, nə qədər əzilirlər bu rejimdə. Bəli, heç kəsə də etimad eləmirlər. O qədər həqləri yiyilib ki, indi bu məsələdə bunlar qorxurlar. Zimnən də o tərəfdən də o qanunlar ki, Cumhur İslamı qoyubdur. O vəhşi gəlirlər ki, Cumhur İslamı elir. Bunlar hamısının təsiri vardır bizim qadınlarımızda. Bəli, bunu heç vaxt bu cür müqayisə eləmiyək ki, çünki məsələn, hətta Amerikada da olmayıbdır, hətta o yanda da olmayıbdır. Yəni, bu nişan verir ki, dünya dalıdır. Qadınların məsələsində dalıdır. Və inanın ki, bunu mən sərahətlə deyirəm. Yoxsa ki, bir dənə cələsəni qoymazlar. Üç gün cələsə qoyurlar fəqət qadınların məsələsinin üstündə. Ki, oradan Suetdən də gəlmişdi, Fransadan da gəlmişdi. Bətər ölkədir, baxın, Fransada çox demokratik ölkədir. Amerikadan da gəlmişdi. Tamam, hər yerlərdən şikayətə gəlmişdilər ki, qadınların haqqı zail olur. Bəs bu dünyada məsələdir. Bəli, indi mən deyirəm, yenə də deyirəm, milli hərəkət bir modern hərəkətdir. Ondan sonra milli cibhə bu məsələnin üstündə enerji qoydu. Qəşək işləri və qadınların da vağən bilələrinə ehtiramı var. Bəs binabərin biz indi eləyə bilərik, biz özümüz fikir eləyək ki, biz nə cür eləyə bilərik ki, qadınlarımıza etimad yaradaq ki, biz onların həqlərindən dif eləyəcəyik və onların həqləri var, təşkilatları olsun, onların həqləri var. Öz fərdi hüquqlarından dif eləsinlər, zimnən onun yanında da milli məsail. Milli məsail qadınların məsailinə ayrı dəyir, qadınların da məsaili milli məsaildən ayrı dəyir. Bunları mən bahəm görürəm, ona görə də özüm candan bağlanıb fəaliyyət edirəm bu məsələdə, həm milli hərəkətimizdə, həm insan həqlərində, həm qadınların zatlarında. Çünki mən bunların hamısını bahəm görürəm və mən arz edirəm ki, hamımız təlaş edəyək ki, ta bu məsələ yerinə düşsün və bizim qadınlarımız kimlərinə ehtiyacımız var, bağın ehtiyacımız var. Yəni, qadınlarsız biz milli hərəkəti qabağa aparmayacaq. Yarısından çoxu bizim milli hərəkətimizdə qadınlardır. Nədir ola bilər bu enerji ki, hər zaman, hər an özündən maya qoyur, öz canından, öz varından, biləsində mətrəh dəyir, o zaman ki, gəlsə qabağa ölümdən də qoxmur, hər zaman cümbişlərin qabağında durub. İndi nədir ola bilər ki, bu milli hərəkətimizdə qadınlar olmayalar və mən arz edirəm ki, qadınlarımız qədəm qabağa qoysunlar, milli hərəkətdə ödür ki, vardır, qabağa geçsin. Bəli, çox təşəkkürlər. Qayıdacaq sizə Sayın Nağbəy Məhmudi. İçəridə olduğunuz zaman, mən o sualı ki, biraz əvvəl soruşdum sizdən və indi onun ayrı bir formada Jala xanımdan soruşdum. Bu məsələyə bir də qayıdaq. Sizin nəzəriniz nədir bu sualın haqqında? Ümumiyyətlə, Jala xanım dediyində bir həqiqət var ki, bütün dünyada qadınlara qarşı bir ədalətsizlik tarix boyu olubdur və indi onunla nə qədər mübarizə olunsa da hələ o nöqtəyə heç bir məmləkətdə çatmayıbdır ki, qadınla kişi tamamən bərabər olsun. Amma eyni zamanda qadınların kişilər qədər aktiv olmaması da bir həqiqətdir. Yəni, mən inanmıram ki, məsələn, ən azı qərb ölkələrində, şərqi hələ deməyək, orada abırdan, həyadan güya adamları qorxuzurlar filan. Amma qərb ölkələrində bu abır-həya məsələsi üstündə xanımları qorxuzma ola bilməz. Demək istəmirəm ki, burada abır-həya yoxdur. Elə burada da vardır, elə kişinin abır-həyası var, qadının da. Amma
O mənada ki, burada məsələn biri abrından qorxsun, gəlib iştirak eləməsin, yoxdur. Burada da biraz pasivlik vardır və bu bir fenomendir ki, ona yenidən və ya daha dərindən alimlər bu məsələnin uzmanları baxmalıdır. Amma içəridə Güney Azərbaycanda siz hər hansı bir dolayısı yoluna maniyyətçilik, yəni hərəkətin faallarının tərəfindən gördünüzmü? Və ya inki, Cala xanımın dediyi kimi, məsələn, sərtasəri məsələdə xanımların milli məsələyə görə gözə görünən, xaricdə gözə görünən aktivləri sərtasəri də çoxdur. Azərbaycan məsələsində biraz ondan azdır. Amma mənə elə gəlir ki, Güney Azərbaycanda xanımların, Güney Azərbaycan Milli Hərəkatında xanımların aktiv olmaları, fəal olmaları İranın o biri şəhərlərindən heç də geri deyil, bəlkə də, nə bilim, bəlkə mən biraz çox zat baxıram, ümitli baxıram, bəlkə də qabaqdır. Sizdən eşidə bilməz, siz daha yaxşı bilirsiniz o qismətin. Mən bu məsələyə toxunmaq istəyirəm ki, hər halda bizim milli hərəkətimizdə belə bir ayrı seçkiliyə meydan verən və ya belə bir ayrı seçkiliyi rəsmiyyətə tanıyan mən görməmişəm şəxsən, yəni bunu tarifsiz demək istəyirəm. Və o bir tərəfdən də elə Təbrizdə mən olduğum zamanlar əksər o mərasimlər ki, ana dili gününə görə keçirilirdi və ya məşrutə inqilabına görə keçirilirdi və ya başqa münasibətlərə görə olurdu hər halda. O məclislərimizdə bizim elə demək olar ki, qadınlarımız əgər ağaların yarısı qədər də olmasaydı, hər halda iştirak edənlər çoxdu yəni və get-gedə çoxalırdı. Yəni mən son o mərasimlərdə ki, özüm də şəxsən hazır olmuşdum və iştirakım var idi, hiss edirdim ki, get-gedə çoxalır və bunlar çalışırlar ki, orada əgər bir hünərləri var, o hünəri də əldə eləsinlər musiqi zəminəsində və ya əgər biri bir qələm sahibidir, bir məqaləsi var, onu yazsın. Ya əgər bir müşəxxəs bir siyasi fəaliyyəti olubdur və bu irtibatda tutulubdur, o tutulduğuna görə öz olduğu istilah təcrübələrindən danışsın həm o cəmdə olan ağalara və həm xanımlara. Hər halda belə bir şey mən hiss eləməmişəm ki, yəni bu ayrı-seçkilik olsun və ya mane törədilsin. Hər halda üçün bundan qabaq da bizim elə milli haqlar əsasında çalışan xanımlarımız çox olubdur və demək olar ki, və indi də vardı və dediyim kimi, məsələn, bəlkə də o 112 nəfərin içində 6 nəfər xanımın teydadı biraz çox az nəzərə gəlir. Amma hər halda var, yəni biz görürük ki, həm normal bir fəaliyyətlərdə, misal üçün bir mərasimdə iştirakçıları xanımlarım var, həm o biri tərəfdən xiyaban vəsdə hərəkətlərində, xiyaban etirazlarında və ya aksiyalarında orada da xanımların rolu var və hər halda demək olar ki, bunun olması var. Amma biraz siz dediyiniz kimi mən də elə buna inanıram ki, biraz bundan daha aktiv yəni olması xanımların lazımdır. Və bir məsələyə də Cəlil xanım toxundular ki, mən ona da hər halda inanıram. O da budur ki, ən azından mən Təbrizdə tanıdığım siyasi fəaliyyəti və ya ictimai fəaliyyəti olan xanımların bir çoxu maraqlıdırlar ki, sırf fəaliyyətləri misal üçün qadın haqları irtibatında olsun və Tehranda olan misal üçün kampaniyə 1 milyon imza qurulmuşdu. Onlarla məsələn Britlərin çox sıx irtibatı vardı və bunların bir çoxu demək olar ki, heç milli məsailələ də irtibatları yoxdur, milli məsailələrdə bunları maraqlandırmır. Amma hər halda bunun səbəbləri də araşdırılması lazım ki, görək ki, bu niyə belədir.
Aya bizim milli hərəkətdə məsələn demək olar ki meydan yoxdur ki mən əksinə milli hərəkətdə çox böyük bir potensial görürəm ki orada bir halda ki biz deyirik ki orada hər bir insan onun o fikrinə və düşüncəsinə baxmayaraq iştirak eləyə bilər məzhəbisindən qeyri məzhəbisinə tuta laikindən ateistinə qədər təbiətən burada xanım və ağa arasında təbizin təbii ki yeri yoxdur. Yəni burada gərək də belə olsun və dediyim kimi əgər belə baxsaq ki bunu maniə görürlər bəzi xanımlarımız ki məsələn filan şəxs buna maniədir və filan şəxs məsələn istəmir ki xanımlar iştirak eləsin. Mən şəxsən bunu görməmişəm. Yəni mən o olduğum o irtibatlarda o insanlarla ki tanıyırdım hər halda ağa milli faallarımızda həmişə xanımların huzuruna milli hərəkətdə çox böyük hörmət hörmətlə yanaşıblar, hörmətlə baxıblar və heç zaman da xanımların qıraqda olmasın və ya fəaliyyətsizliyin istəməyiblər. Nəvə bəy, təşəkkürlər. Ola bilərmi ki, məsələn, bəlkə diqqətlə baxılmayıbdır bu məsələ? Çünki insan məmulən belə deyək, hakim qüvvə özünün elədiyi zülmlərin bir dəsin bilə-bil eləyər. Bir dəsində fikr elə ki, elə belə olmalıdır, elə düz işdə budur. Yəni, heç onu günah da bilməz və ya onu zülmdə saymaz, hakimləri mən deyirəm. İndi biz bir toplumda yaşayırıq ki, istər-istəməz kişilər o toplumun hakimidirlər. Yəni, mən hələ ayrı siyasi qüvvələri üz-üzə qoymuram. Sadəcə cinsi baxımından deyirəm ki, kişilər hegemonlarını və ya üstünlüklərini qoruyublar və elə də davam edir. Və ona görə də ola bilsin, biz kişi olaraq bəlkə bəzən rəftarlarımız vardır ki, qadınların bu siyasi prosesdə iştirak eləməyinə mane olur, amma bizim özümüzün xəbərimiz yoxdur. Jalı xanım, həm sizdən, həm Nağı bəydən eşidək. Belə bir şey varmı? Yəni, bilməyə-bilməyə. Bəlkə bizim iş xəbərimiz yoxdur. Məsəl üçün, Jalı xanım, mən sizə bir misal deyim. Siz də olubsunuz bəzi toplantılarda xaricdəki bərabər məsələ, toplantılara getmişik. Məsələn, insan haqlarından, qadın-kişi bərabərliyindən danışan kişilərin 99%-unun xanımı özü ilə gəlib orada oturmur. Amma bunlar iddiada eləyir. Ola bilərmi, məsələn, bunlar evdə biz deyək də, mən də özümü qatırım. Evdə deyək ki, xanıma deyək, sən otur elə, mən sənin gelib tərəfindən danışacağım. Yəni, belə bir şey. Bəlkə, bəyan ki, heç, nə bilim, buyurun sizdən eşidək. Bəli, Əhməd bəy, özünüz qəşək sualı qəşək dediniz, özünüz də yaxşı cavab verdiniz. Mən şeydən, düzdür, hamımız qəşək danışırıq. Mən burada bir dənə gözəl sizə məsəl vururum. Biz bir zaman o qadınlar, İranda qadınlar zadında işləyəndə bir dənə deyirdilər ki, bir nəfər o, siyasi adamlardan hər gün cələsə qoyulmuş. Bir yol xanımlardan danışılmış, xanımların hüququ gərək belə ola, filan ola, behman ola. Bir gün bunlar onun xanımısına çatdırırlar ki, sənin ağan nəqədən yaxşı qadınların həqqindən dif edir. Bu deyir, bəs məni o cələsiyə aparın. O gün ki, o cələsiyə gedir, bu ağa da əsə qadınlardan danışmır. Xanımlar dönür, deyir, əpəhət sücəni əvəz elədi. Deyir, yox, babam, ax, mən buradayım. Onda o danışanda mən gələk deyəm, bəs mənim həqqim haradadır. Bu bir seri vaqiyyətlərdir. Biz gələk yəni, siyasi poz sayırsınız bəzən bəzilərinin bu qadın haqqından danışmağı. Mən öcür sayıram. Mən də öcür sayıram. Heçəsəndə rüdərvaslığım yoxdur. Mən tanıram da və rahat da deyə bilərəm. O ki, əvvəldə durur, deyir ki, məsələn, Pərzən, biz nəyik ki, xanımlara bir söz deyək, onun özünün əslən gedin bir şey ablıq edin. Mən məsələm o dəyirim. Mən indi burada da heç kəsindən istəmirəm ki, xanım adəsində müşkül yaradam. Bəli, mən deyirəm, hər ağa gedəndə cələsiyə deməz mənim cələsəm var, gedirəm. Tozih verər, mən filan cələsiyə gedirəm, orada da xanımlardan var, gəlirlər də, sən də istəyirsən, gələsən, görəsən,
O xanım şahid, o əvvəl içimiz, o gün gəlsə, görəcək yeri oradadır. Özünə də orada dost tapacaq. Hər zaman adam bu cələsələrə gedir, ləxərə xanımlarla aşina olur. Xanımlarla dərdləşir, xanımlarla paylaşır müşkülatın. Bənabərin heç xanım istəməz ki, bir yerdə gedib bir ayrı xanımları görməsin, bir cələsədə oturub qulaq asmasın. Bu qalır bizə ki, biz nə cür o cələsəyə gəlməmizi evimizdə mətrəh edirik. Bu bir məsələdir. Ondan sonra da mən yenə də təkidim var, israrım var. O kültür, o cami, o toplumdakı biz böyümüşük, bara gəlmişik. Uşağa bir evdəki qız, oğlan var. Deyirlər, qız, su qərdəşi və biz su gəti, ya çay gəti. Heç zaman demirlər ki, məsələn, qərdəşinə dubacı və çay gəti. Yəni, bunlar biz bir cür böyümüşük. Vaxtı biz bir cür böyümüşük, biz o cür dərk indi. Bu sinlidə biz istəyək əvəz olaq. Fəqət biz elə xub təhəvvülat o yerdə ki yaşırıq, o toplumda ki, o cələsələrdə ki varıq, ya o bir milli hərəkətdə, ya hər harda ki varıq. Biz eləyə bilərik oradan başlayaq bu məsələlərin üstündə bəhs edəyək və vadar edəyək. Vadar da yox və istəyək da ki, siz gələndə lütfən bahəm gəlin, heç işqalı da yoxdur. Bu cür bizzatları da biz mən fikirəm qoymalıyıq. Çünki mən fikirəm ki, bu ağalar ki, gəlirlə ora, mən qəsd tohunim yoxdur, icazəm də yoxdur. Vəli mən mütməyinlə ki, yarısı deyir ki, mənim cələsəm vardır, gedəcəm cələsiyə. Bir onun ki, tozih verə cələsəm milli hərəkətin cələsəsidir. Ondan sonra xanımlar da gələ bilər. Sən də mufid ola bilərsən orada gəlsən mənlə. Bu da daha kafıdır. Hər əmiz öcür bir bərxord edək. Mən buna cənə də bilə xərək bir xanım olaraq, bir qadın olaraq bunun etiqadım var ki, bizim gərək kömək oluna, hətta onlar da ki, faal zəhirlər, milli hərəkətdə hər cür fəaliyyətə bizim ehtiyacımız var. Xanımlar harada olsalar, hətta siyasət olmasalar, onların bizləri orqanizasyonları, onların o başaracıqları o cələsələrdə lazımdır, o toplumlarda lazımdır, eləyə bilərlər. Onlar örgəşiblər, xanavadələri dolandırırlar. O cür yerdə də təcrübələri var. Onların təcrübələrindən də hər zatda orada istifadə edəmə olar. Kafı tək dəlil o dəyər ki, biz siyasi olaq, o cələsələrə gələk. Biz qeyri-siyasi olub, o cələsələrə də gəlib mufid bağı ola bilərik. Hər şəklindən, hər cüründən. Hər bu cür bir yerlərdə məmulən hərənin öz əlindən gələni eləyər, öz çıxarına görə eləyər. Bunları biz örgəşməliyik ki, biz hər yerdə mufidiq. Çe siyasi olaq, çe siyasi olmayaq və biz o cəmiyyətin yarısıyıq. Və o zaman ki, biz bunu mütəvəccüh olduq ki, mən də o cəmiyyətin yarısıyam, mən də haqqım var təslimatam, mən də haqqım var sözümü deyəm. Mən fikirləyirəm ki, biz ağalara yer az qalar dələsələr də. Mən arzım odur ki, bir gün onu vağayın görəm. Mən də arzum, mən də bir siyasi poz verim. Arzum odur ki, bir gün o qədər siz aktiv olasınız, bizi meydana qoymayasınız heç. Valla. İndi qayda, Sayın Nağı bəy, sizə həm də Cəlil xanımın həll yolu nədir? Cəlil xanım onların bir iddəsinə işarə elədi. Hər halda bu bir mən istəmirəm deyən böhrandır, amma həqiqətən bir boşluq var, bir açıqlıq var bizim yəni mübarizəmizdə, hərəkatımızda. Bütün dünya olaraq, hələ biz dünyanın dərdini buraxmışıq, istəyirik öz Azərbaycanımızdan danışaq. Necə eləmək olar ki, xanımların daha aktiv olmasına və ya daha aktivcəsinə bu hərəkətin qabağa getməsində rol oynamalarını bizim əlimizdən nə gələ bilər? Yəni, bunlardan da danışaq. Eyni zamanda bu məsələni, bu sualı Cəlil xanımdan da soruşacaq. Sonra telefonlarımız da açıq olacaq ki, Cəlil xanıma gələndə həm vətənlərimizdən də eşidək. Buyurun, Nağı bəy. Məncə birinci dərəcədə və çox önəmli bir addımda bunu bizim ağa milli fəallarımız qabağa aparmalıdırlar. Yəni, o ailədə ki, hər halda bir ağa var ki, milli fəaldır, olsun ki, bir xanımın həyat yoldaşıdır və ya bir xanımın atasıdır və ya bir xanımın qardaşıdır və ya bir yaxın qohum əqrəbasıdır. Bu, yəni, gələk o ailədə bu məsələni yerinə salsın ki, mən ki, bu fəaliyyət eləyirəm, bu fəaliyyətin mahiyyəti budur, içəriyi budur və istəyirəm ki, siz də qatılasınız buna. Yəni,
təşviq eləmək, yəni istəmək, çağırmaq. Və xanımları mən fikir edirəm ki, bu hamısından çox qısa yol və çox əlverişli bir yoldur. Yəni çox qısa bir zamanda mən fikir edirəm bundan nəticə almaq olar. Yəni siz dediniz məsələ təbii ki var, yəni bizim hərhalda hətta sözdə də bəzi dostlarımız müxalif olmasalar, amma əməldə elə bu ki, məsələn öz xanımların bir toplantıya aparmırlar, bir cələsi aparmırlar, bəzi o siyasi hərəkətlərdə onları öz kənarlarında hiss etməyə hazır deyirlər. İddiada da desələr ki, bəli biz hazırıq, təbiətən bu nəticəsiz bir şeyə təbdil olacaqdır. Və ona görə mən fikir edirəm ki, bu çox yaxşı nəticə verən, çox qısa zamanda nəticə verəndir və bunun kənarında da bizim elə qadınlarımız özləri ki, hər halda faaldılar. Bunların artıq yazmaları, artıq öz dostların dəvət eləməli bu hərəkətlərə, ictimai hərəkətlərə, milli hərəkətlərə və o biri tərəfdən hər halda Günaz TV-nin də çox bir böyük bir rolu ola bilər bu zəminədə ki, mən elə onu da burada səsləndirmək istəyirəm ki, sizdən və Günaz TV-nin başqa əməkdaşlarından da istəmək lazım ki, bu haqda bəzi proqramlar ki, lazımdır, yer açılsın Günaz TV-nin proqramlarının içərisində. Bizim tarix boyu hər halda böyük milli qəhrəmanlarımız olub, keçmişdə tümrüzümüz olubdur, Həcərimiz olub, Nigarımız olub. Bunlardan danışmaq, bunların canlığına görə ya o filmlər ki, vardı, bunların pəxşi, mən fikirim, çox mühüm bir nəqşi vardı. O biri tərəfdən hər halda bizim xaricdə bir çox əzizimiz vardı ki, bunların siyasi fəaliyyətləri olubdur. Həm milli hüquq irtibasında, həm başqa zəminələrdə kələ nümunəsi bizim çox möhtərəm Biricali xanımdır. O bir tərəfdən Sudabı xanım Ərdəvandır və çoxların ki, mən tanımıram, yəni bunlardan da dəvət eləmək, bunlar da iştirak eləsinlər bəhslərdə və elə özümüzdən də və sizdən də bir tənqid olaraq bunu deyim ki, biraz elə Günaz TV-ni o mərdanə şeydən çıxartmaq məncə yaxdıdır. Yəni elə biraz xanımların iştirakı elə bu bərnamələrdə bir qonaq olaraq ya bir hər halda aparıcı olaraq olmaları çox böyük rol ola biləcək ki, bizim xanımlarımız da daha artıq maraq göstərsinlər və kişilərlə çiyinbəçiyin milli hüququn istiqamətində hərəkət eləsinlər. Çox təşəkkür edirəm. Sağ olun, biz də əlimizdən gələni. Əslində bizim arzumuz da odur, mütəəssifanə, çox təəssüflə. Yəni, hələ buracan o imkanı yarada bilməm. Yəni, imkan yaramayıb, bizlik deyil, amma istəmirəm məsuliyyətdən qaçma olsun, amma biz də arzu elərdik ki, sizin dediyiniz kimi olsun, xanımlardan aparıcı olaraq, yəni, bizə kömək eləyə bilsələr, həm yükümüz azalar, həm də sevinərik. Cəlil xanım, sizə qayıdaq və telefonlarımız da çıxdı, eyni sualı sizdən soruşuruq. Buyurun, lütfən. Bəli, Nəhabəyin sözlərin hamısını qəbul edirəm, gözəl dedilər, gözəl məsələyə yanaşdılar. Və bir dənə bir şey də var ki, bəzisinin vağan uşaqları da kiçikdir. Nə üçün, nə yaxşı olar ki, məsələn, səhər başı ağa gəlsin, gəlsin sonra uşaqları saxlasın, xanım gəlsin və xanıma da bir vəzifə olsun, sən mənə tərifləyəcəksən, nə keçdi, mən də tərifləyəcəm, nə keçdi. Yəni bu bölmək, bu paylaşmaq məsələni, yəni özümüzə saxlamayaq, biz ağalar gəlib oturmayaq, çünki mən fəqət siyasət ağalardan ötürdü, xanımlardan ötürdü, yox, mən desəm o düşünməyəcək. Yox, heç də özür deyil, xanımlar çox bahuşdurlar. Xanımlar insanları dünyaya gətirirlər, insanları tərbiyyət verirlər. Həmən bu ağalar o xanımlardan dünyaya gəliblər. Nə cür ola bilər ki, adam bir nəfəri ki, bu qədər, yəni
ərzişmən dedi, hesablaya ki, mən el biləni, ya mən eləyəni o eləyə bilməyəcək. Siz görün, xanımlarda nə qədər qüdrət var, nə qədər, məsələn, ağanın olmamağında nə qədər qadirdilə hər zat eləsinlər. Qadirlə zaman ki lazım olsa qadirlə vağan dünyanı çörsünlər. Necə ola bilər biz bu xanımlara ərziş az veraq, ərziş veraq. Bəli o tərəfdən də mən bunu deyə bilərəm. Bəzi xanım ağalar da var ki, israr edirlər, xanımlara gəlmir. O da bir ayrı bir məsələdir. O da xüsusi məsələyə mərbut olur, tərəfin özünə mərbut olur və o da biz fişarını da gətirə bilmərik. Bəli biz əvvəlin vəhdədə ay nağdiyən təcin tozih verərik və paylaşarıq və onu maraqlandırarıq milli hərəkətə. Mən bir dəfə siz deyirsiniz ki, özümüzdən başlamalıyıq. Yəni özümüz bəli, birinci addımı hər kəs özümüzdən başlamalıyıq. İnanın ki, bəzi evlərdə ağalar hətta xanımla danışmırlar ki, bir məsələ siyasi özlərində var, fikirləri var. Bir zadı oxuyublar, gəlib danışmırlar. Nə işqalı vardı? Adam o şey üçün Azərbaycan rabitəsində oxuyubdu. Ya o tutulanların rabitəsində eşidibdi. Xanımın fürsəti yoxdur, başı məşğuldur işə. Nə yaxşıdır ki, tozih verir. Azərbaycanda bunlar tutuldular. Azərbaycanda bu olubdu. Milli hərəkətdə bu cür bir məsələ qabağı. Nə işqalı var? Elə bir dənə dost təkin var. Tək adam zindəqanlığında elə həyat yoldaşı ilə dost da ola bilər. Amma ayətullahlar, biraz da zarafatla mən deyim ki, ayətullahlar elə buyurmayıblar. Ayətullahlar buyurublar ki, xanımın ağzı boş olar, hər gedib sözü saxlaya bilməz. Ora sizin, ona nəzəriz nədir? Da o ayətullah, biz ayətullah qəbul eləsək də bunları qəbul eləmərik də bizim bizə. Oldu. Elə bununla da... Onlar... Buyurun, buyurun. Nə çəkili bunlardandır. Bəli. Bir dənə fəqət misal vuracağım, Əhməd bəy. Biz məsələn o sazmanı millətdə cələsələr olanda mən həmişə müqayisə edirəm. Bizim qrup etnikdə çətin biz ayrı xanımlar, fas xanımlar gəlirlə otururlar. Bizim qrup etnikdə xanımımız yoxdur. Nə tək bizim ha? Heç qrupun heç birindən. Geçən səfər bir qrupdan xanımları ilə gəlmişdə onları demək. Mən onların adlarını vermişdim ki, gəlsinlər cələsədə otursunlar. Dedi yox, xanım dedi yox, ağay filanı icazə vermir. Yəni mən fikir edirəm ki, siz görün xanım istirdi gələ. Bəli deyirdi, o gələk mənə icazə verə. Yəni mən istəyirəm deyəm ki... Yəni bu adını çəhmədən, bu bizlərdən, Azərbaycanlılardan idi, yoxsa ayrı millət? Azərbaycanlılardan deyirdi. Ayrı bəli, millət. Bəli, hər hal... Xətər bərtərəf oldu, buyurun, bəli. Bəli, yox. Azərbaycanlılardan nərdi? Azərbaycanlılardan, xanımlardan gəlmişdi. Çox da təşəkkür edirəm dələrindən. Bəray əvvəlin var, bir xanım gəlmişdi. Və hər hal, mən istəyirəm deyəm ki, bu mərbut olur o ki, biri istəyə varam bölə xanımla məsaili ya bölməyə. O da vardı. Mən təşəkkür edirəm sizdən. Sağ olun. Lütf elədiniz, qoşulubsuz. Telefonlarımız da açıqdır. Mən istərdim ki, bəli, Tehrandan bir telefon qabildək. İndi bax, bu gündükü xanımlar zəng eləyə bilərlər. Buyurun, lütfən. Alo. Eşidirik sizi, buyurun, lütfən. Alo, Tehrandan zəng eləyirəm, alo. Buyurun, xoş gördük sizi, eşidirik, alo. Bəli. Əhməd bəy, salam, sözünüz yaxşıdır. Sağ olun. Alo. Bəli. Əhməd bəy, mənim səsim aydındır. Səsi çox aydındır, buyurun, lütfən. Anladım. Mən birinci mətləb istəyirəm xidmətlə ərz eləyəm və türk soydaşlarımıza. Əhməd bəy, Türkiyə məsələsidir. Bəli. Mən soydaşlarımıza... Alo. Bəli, buyurun. Alo. Bəli. Soydaşlarıma ərz eləyirəm ki, qardaşlarım, bax, biz istəyirik Bakı ilə birləşək. Ey yanan, dünya siyasətdə buna yol verir. Ey yanan, birdən dünya siyasətdə cüzcə bir... Vuruşma olsa dünya siyasətində biz istəyirik, biz Azərbaycan cüneylilər istəyirik Ankara ilə birləşək. Ey bizim soydaşlarımız, bax güclərin Bakı ilə birləşək. Olmadı, gücümüzü verəcəyik Ankara ilə birləşək. Biz o zaman ki Türkiyə ilə birləşdi, otomatik Bakı ilə də birləşmişik. Çünki əvvəl-axır Türkiyə-Azərbaycan konfederasiyonu bitəcək. Elə rəhmətli Səttar xanın da xətası ilə buyurdu. Əvvəl ki, gedə Tehranda oturaydı İstanbulda, Ankarada, rəhmətli Tüyşəvər də gələ bu işi görəydi. Deyəydi, biz hazırıq Ankara ilə birləşək. Mən bağışlayın, sözünüzə hörmətlə yanaşıram, amma məsələ indi mövzumuz ayrı olduğu üçün ayrı mövzudan danışırıq. Yəni, milli hərəkətimizdə, qadınlar və s. Yəni, bu haqda fikriniz olsa buyurun. Elə onu ərzəliyyət deyəm. Bəli, buyurun. Xox, Əhməd bəy, yüz üzəyəm. Elə bizim bacılarımız da, bax. Əlo. Bəli, buyurun.
Həm də bizim bacılarımız da gərək bu mübarizədə Hazreti Zeynəb təki gərək bizə yardım eləyələr. Biz fəqət bu məqsədə arz edirəm ki, elə bu əski zamanda elə bizim xətalarımız bu olub. Biz Azərbaycan Türk güneylilər biz istəyirik Bakı ilə olmadı Ankara ilə birləşək. Biz Tehranı istəmirik. Bacılarımız da gərək bizə dəstək verələr Hazreti Zeynəb təki. Bizim o cür olduğumuz vardır. Bu bir mətləb. İkinci mətləb sizə xahiş edirəm. Fəqət ta başarısız bu televiziyona, bizim milli televiziyona istiqlalçılığa gətirin. Biz Əli Rıza Ərdəbilini istəmirik. Biz Ziya Sədri istəmirik. Biz Əli Rıza Ərdəbil oğlunu istəyirik. Şahin Səhil Ərdəbil oğlunu istəyirik. Biz Ərdəbil ilə Ankara-Bakı birliyini istəyirik. Mən təşəkkür edirəm. Xahiş edirəm. Nəzərizdir. Onlar da gəlib sözünü deyirlər. Heç eybi yoxdur. Yəni onlar da bizdəndir. Fərq eləmir o qədər. Amma da bizim bəli. Millətə onlar ürən. Amma da aydındır zaten. Aydındır, amma məsələyə qayıdaq. Bu onu cümə axşamı danışacağıq. İnşallah o zaman nəzərizi deyərsiz. Hər halda siz dediniz ki, Həzrəti Zeynəb. Bəli. Bəli. Mən... Alo, alo. Bəli, bəli, buyurun. Amma da bu məsələ ki, vardır. Mən amma da bu bacılarımızın qəziyyəsi nədir? Bunlardan xahiş edirəm, uşaqları ilə türkçə danışdırlar, əslən farsça danışmasınlar. Danışmasınlar. Bir də bir məsələ deyəcək, bacılar məsələsinə. Bax, Üzbəkistan, Qazaxistan, Türkmənistan, bu türk dinləri gəlirlər. İran imperatorluğunda fars dinlərinin oyuna girirlər. Xahiş edirəm, bu bizim türk dinlərinə, türk qardaşlarımız dinlərinə yardım eləsinlər. Gəlsin, onları dəstək versinlər, təşviq eləsinlər. Onları tək buraxmasınlar. Bəli. Mənim qardaşım Üzbəkdir, Qazaxdır, Qırğızdır. Aydındır. Biz yenə də qayıdırıq biz. Mən xahiş edirəm ki, məsələni, mən çox təşəkkür edirəm, məsələni başa düşdük. Amma yenə də biz, mən nə qədər çalışıram ki, bugünkü söhbətə qayıdaq. Və sizin o bir sözlərinizdə də hörmətim var, öz fikrinizdir. Amma qayıdırıq biz öz məsələmizə. Jalı xanım, ailədə xanımların rolunu da kişilər nə qədər özlərini üstün tutsalar da dana bilməzlər. Ailəni böyüdən, ailənin başını necə deyər, bir yerdə saxlayan, bir qrup olaraq, bir toplum olaraq bir yerdə saxlayan ən mühüm rolu xanımlar, qadınlar, analar oynayırlar da belə deyək, analar. Və anaların milli hərəkətdə, hətta təzahüratlara gəlməsələr də bir iddiası deyək, bir, hər hansı bir səbəblə istəmir və məşğuldur, ya əri qoymur, ya özü istəmir, ya hər nə. Amma ayrı tərəfdən də bu hərəkətə böyük kömək eləyə bilərlər, o cümlədən ailədə uşaqları bu qardaşımızın dediyi kimi ana dilində, ana hövviyyətinə, məhəbbətlə böyütməkdə. Bu haqda sizdən biz eşidəcək, amma Almandan da bir telefonumuzu qəbul edək, sonra qayıdaq sizə. Buyurun Almandan. Salam, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Anlayıram, sizi də və qonaqlarınızı çox gözəl verilişdi, əla. Bu məsələ haqqında mən bir şey deyim, yəni, siz burada olanda gördün də, o konuda bu məsələnin səndən də yaxını danışdıq. Bəli. Tək bir başlı dəyər məsələ. Məsələ, yəni, bucurdur ki, o camiədə o zülmü ki, olunubdu, onun təsiri, yəni tək bir başlı yazılmaz. Zülm fərhəngidir və bunda da din də daxildir. Demək ki, gəlib din də burada daxildir. Amma mənə indi tək, mən cavabı deyərəm ki, bunu tarix durduqca, tarix bu zülm olunubdur xanımlara. Haqquq verilməyib. Və aşağı görülüsünü qoymayıblar daməmizdə rəsmiyyətə tanına xanımlarımız. İndi ümumi yerlərədə gedəndə əksəriyyət gəlib boğramla üzləşir xana vadəsində. Amma bunu bilmir ki, bir dəfə xilas eləsə, azad eləsə bəlkə bir dəfə qutaracaq, yəni bu boğramdan qutaracaq. Və əgər xanımlar gələrsə, məncə xanımlar hər bir təşkilata gələrsə, 5 dənə, 10 dənə xanım görürsə hər bir konferansda gələsə də, yəni gələn dəfə 100% oraya sayı bərabər olmayan həm insanlar gələcək və əmniyyət tapacaq hamı
və xanımlar olan yerdə də hamı xanavadəsi ilə, xanımları ilə gələndə orada insanlar da əmniyyət tapacaq. Və xiyabana mitingə çıxanda da, görükəndə ki, xanımlar vardı, demək ki, əksəriyyət insanlar ora rahat iştirak edəcəklər. Əgər imkanı vardırsa, bundan sonra tamam təzahüratlara xanımları götürmək lazımdır. Mən ittifaqən o gecəki konferansda gəldim, evdə danışdım yoldaşımla, dedim, valla mərdanət, istəyirsən gedək, istəyirsən getməyəcək, amma mərdanədir bura. Deyilən, əgər xanımlar gələrsə, ondan sonra dedim, mərdanədirsə, mən tək başıma nəyə gəliyəm ki? Dedim, istəyirsən gedək, bəli, gətirmirlər, yəni, bu dəfələrlə bu danışılıb, Berlində də bu danışıldı, amma nəticə vermədi. Heç kim... Amma gəlin sizdən bir tənqid eləyin, niyə deyirdiniz mərdan, orada xanımlar da vardı, gəl, biri də artırardı, 5-7 olardı, məsələn 6. Yo, sizin hakimiyyətə keçeyim. Sonra gəldilər də, gələsi konferansın əvvəlində yox idilər. Yəni, da mən də o vaxtdan qayıtmadım, sonra gəldilər. Yəni, ikinci gündə də xanımlar gəldilər də artıq. Heç biri gəlməsə də, heç kəs olmasa da, yenə də yəni, bir nəfər də olsa gəlməsi yaxşı olar. Amma təşəkkür edirəm fikrinizdən. Təbii, təşəkkür edirəm. Sağ olun. Cəlil xanım, qayıdaq sizə. Buyurun, eşidək sizdən. Bəli, mən təşəkkür edirəm, fikirəm səslərindən də tanıdım bilələrin. Çox gözəl danışdılar, doğrudan sağ olun ki, özləri də vətrə elədilər ki, mərdana, dedim mərdanədir. Yəni ki, mən həmin sözü ki, mən əvvəldə dedim, milli hərəkət elə bilinir ki, fəqət milli hərəkət yox, siyasətdə fəqət ağalar eləyə bilər, xanımlar eləyə bilməz. Amma qeydirəm sizin o sözünüzə ki, buyurdunuz ki, dil moridində. Düzdür, indi məxsusən bizim çoxlu biz mütəvəccüh oluruq ki, xanımlar fikir ilə bu bir pişrəft idi və uşaqları ilə farsı danışırlar. Bu uşaqları ilə bunların farsı danışmaqları öz milli kimliklərin yaddan çatmaq mənasındadır, ya başa düşməmək mənasındadır ki, bu da bir dəmə cəhlidir mənim nəzərimə. Bunlar eynən o xanımlardırlar ki, öz qadın olmaqların başa düşmürlər. Öz həqlərin ki, həqləri onların zayi olur, yiyilir indi Cümhuri İslamının əliylə bugün və onları adam hesablamır. Elə mən onların ikisini bərabər qoyuram. Nə o ki, öz kimliyin yadından çıxadır və uşağı ilə farsı danışır, türkü danışmaq əvəzinə. Əlbəttə, özünün də, özü də müşkül tapır sonra da uşaq da. Çünki o uşaq ki, öz ana dilinə ki, indi görürsünüz də, tamam, bu zatlar, tamam, bu məqalələr, zatlar çıxır, elmi məqalələr ki, onda tozih verir ki, uşaq ana qarnında ananın dili ilə böyüyür. Yəni, onu eşidir və sonradan da imtihan ediblər, tamam o sonlar, tamam o ahəncilər, tamam o, yəni, kamilən ana dilin o bədənində, zeynində onun yerləşibdir uşağın. O uşaq dünyaya gələndən sonra onu ana dilində danışmasaz, onda yenə onun bir sərin məsaili rəvanı tapır. Də nəticə bu bir dənə işqaldır. Çünki o özü uşağı ilə türkü danışır və də dönür evindəki ilə də türkü danışır. Və də mənim uşağı ilə əvvəldən problematik dünyaya gətirir, yəni böyüdür. Bu özü bir dənə işqaldır və İranlıda, Azərbaycanda o adam çoxdurlar bu iddələr ki, uşaqları ilə farsı danışırlar. Fikir edilə ona kömək edirlər ki, sabah mədrəsəyə getsə, yaxşı dili qansın, yaxşı şairdə olsun, yaxşı oxusun. Bəli, o tərəfdən onun əsası məsələsinə ki, ona məsələ yaradırlar, zeyni məsələ yaradırlar və bunun zeyni bir an, bir dənə istop olur, dubarə başlır. Bunun gələcəğində də bir seri kəmbudlar yaradır. Bu özü bir dənə mənim üçün bu elmi şəklidə tamam həyətdə tozih verir və mənim üçün vaxan biz analara təəssüf edirəm ki, bu işi görürlər, uşaqları ilə farsı danışırlar, öz dillərini danışmaq üçün, danışmaq əvəzinə. Və arzu edirəm ki, bu məsələdə həll olsun təhsil testlər. Təşəkkürlər. Nağ bəy, sizə mən bir sual verim. Jala xanım, sizə bir sualı indidən deyim ki, sizə yazılıbdır. Tamaşaçılarımızın biri yazıbdır ki, fikir eləmirsiniz ki, Jala xanım, fikir eləmirsiniz ki,
xanımların pasiv olması, hətta kişilərlə birlikdə rejimin bu vəhşicəsinə siyasətinin hətta davamıdır, yəni onun nəticəsi də ola bilər. Bu sizə aid sualdır Canlı xanım, amma qayıdırıq Nəğbəy sizə. Tarixdə insanların Nəğbəy fərhənginə, kültürünə, ənənəsinə ən çox təsir eləyən faktorlardan başda gələn dindir. İndi bu İslam dini ola bilər, Xristianlıq ola bilər, Yahudiyyət ola bilər və hər və s. və s. Deyirlərə görə 124 ya 120 min bilmirəm nə qədər də saysız hesabsız peyğəmbərlər olub. Hamısı istisnasız olaraq kişidir. İmamlar, xəlifələr, böyüklər, dini rəhbərlər, mollalar, nə bilim, keşişlər, hamısı bunların da yenə də kişilər olubdur. Yəni belə baxanda kişi sağları və ya kişi hakimiyyəti cəmiyyədə fərhəngcilərə elə dinlə başlayıbdır. Və ya din daha çox təsir eləyibdir. Bəziləri deyirlər ki, xanım kişi və ya qadın kişi münasibətində bərabərlik yaratmaq üçün mübarizənin biri də dinin bu məsələsi ilə olmalıdır. Nəinki dinlə demir, amma dinin o məsələsi ilə ki, hər şeyi kişinin əli ilə ölçür. Allahı da kişi sayır, yəni erkək sayır, yəni yəni cinsinə əgər cinsiyyət verirlərsə, o cinsiyyət verənlər deyirlər o da kişidir. Və beləliklə məsələn kişiləri təşviq eləyirlər ki, məsələn 70 dənə huri gözləyirsiniz beşdə, yaxşı adam olun. Yəni amma bu məsələni qadınlara demirlər ki, məsələn 70 dənə gözəl, yaraşıqlı kişi də sizi. Yəni istəyirəm deyəm ki, hər cəhətdən kişi elə bir yerdə, elə bir camədə, elə bir yerdə qoyulur ki, xanım ona dediyiniz kimi qadınlar ona bir növ belə deyək, xidmət üçün yaranıbdır və elə onun üçün də xanım daha çox məsələn xanımlardan yəni kişilərə qulluq eləməyə dəvət olunur və kişiləri də ona görə də yaxşı insan olmağa, onların yaxşı dediyi kimi insan olmağa dəvət edirlər. Nəzərinizdə yəni sizin nəzəriniz nədir bu haqda? Mən demirəm İslam dini bütün dinlərdə kişinin üstünlüyü ilə bizim fərhəngimizə və ya insanların fərhənginə, kültürünə bu təsirlə mübarizədə biz hardan başlamalıyıq? Ayət dinin orası o bölümü ilə yoxsa ümumiyyəti ilə, yoxsa bu din məsələsi deyil bəlkə onda reformla biz qabağa gedə bilərik, keçdinə toxunmadan. Nəzəriniz nədir? Belədir, yəni hər halda o dinlərin hamısında demək olar ki, bir mərd, sağlar, kültür var. Yəni İslamda olur olsun və ya o biri dinlər Yahudiyyət olur olsun, Məsihiyyət olur olsun. Amma hər halda Məsihiyyət dini, ya Xristianlıq hər halda bu günlərimə o qədər təsiri yoxdur ölkələrdə. Amma olduğu zamanda hətta misal üçün Almanda Hitler zamanında da Hitler özü də ki özün bir məzhəbi adamda şey eləyirdi və o zaman da biraz zəminə də demək olar var idi o cəmaatda çox məzhəbi düşüncələr filanlar. O zamanda da hətta xanımlar misal üçün orada qazı olmayıblar. Yəni bu bəhanə ilə ki, xanımlar həssasdılar, xanımlar ürəkləri yumuşaqdır, eləyənməzlər bir insanın mövrdündə. Misal üçün zindan cəzası versinlər, zindan mücazası versinlər. Və o əsasda da istimada olan ən müqəddəs, ən böyük şuğul ki, qəzabət şuğuldur, ondan məhrum eləyiblər. Yəni, eyni demək olar ki, metod bugün İranda İslam şəriətinin demək olar müqərrəratı ilə piyada olan məsaildə də biz görürük. Yəni, İranda qadın heç zaman rəhbər ola bilməz. Bugünkü siyasi hakimiyyətin çərçivəsində heç zaman prezident ya rəis cümhur ola bilməz.
heç zaman qazi ola bilməz. Yəni bütün o mühüm şuğullar ki onlar çox böyük bir rolu var istimanın dolandırmasında, müdiriyyətində. Onların hamısında bu mərd sağlar fərhəng, mərd sağlar kültür əməl eləyir və dediyimiz kimi bunun çox böyük qisməti və bəlkə demək olar hamısı yəni dindən asılıdır. Yəni dindir ki, gəlir hətta insanların demək olar düşüncəsində təsir qoyur, insanların o ailədəki vəziyyətində də təsir qoyur. Siz hesab eləyin indi 33 il bundan qabağına bugünkü vəziyyəti təbiətən əgər Pəhləvi hakimiyyətin yerinə bir demokratik hakimiyyət iş üstünə gəlsəydi, təbiətən bugünkü vəziyyətdə İranda vəziyyət bir ayrı bir cür olacaqdı. Yəni zəminə yaranacaqdı ki, çox böyük demokratik reformlar getsin, çox böyük demokratik hərəkətlər yaransın və təbiətən o demokratik hərəkətlərin lap önündə gedən, lap qabaqda gedən məsələdə qadınlar məsələsidir. Yəni bir ölkə heç zaman demokratik ola bilməz, məgər inki orada qadınların böyük rolu olsun istimada və özəlliklə çox böyük şuğullarda, çox mühüm şuğullarda, mühüm vəzifələrdə ki, onların da iştirakı olsun və kişilərlə bərabər qabağa keçsinlər. Yəni demək olar ki, məzhəbi hakim eləmək bir cəmiyyətdə təbiətən demokrasinin və demokratik hərəkətlərinə bir böyük maneidir. Yəni o təfəkkürlər təbiətən gəlib bahis olur ki, ailədə məhdudiyyət yaransın, xanımların hərəkətində məhdudiyyət yaransın və o yüzdən də bizim demək olar ki, xoşbəxtliklə demək olur ki, milli hərəkətimiz bir layiq hərəkətdir ki, orada biz heç zaman hər kəsin öz o dininə və məzhəbinə ehtiram qoyaraq bu etiqadlar, bu inancılar heç zaman bizim siyasi görüşlərimizdə və ya siyasi hərəkətlərimizdə dəxaləti ola bilməz və olsa təbiətən biz bu keçmiş 30 il ki, Cümhuri İslamı yaradıbdır, həmin şeyi tikrar edəcək və ya onu davam edəcək. Çox gözəl. Cəlil xanım, sizə qayıdaq həmin o sual ki, e-mail ilə göndərilmişdi. Buyurun. Bəli, Cəlil xanım. Ola bilsin ki, mənim səsim bəlkə Cəlil xanıma getmir. Cəlil xanım, eşidirsiniz. Bəli, çox aşağı gəlirdi. Bəli, bağışlayın. Sizə qayıdırıq. O sual ki, e-mail ilə yazmışdılar. Pasiv olmaq, qadınların, hətta kişilərin pasiv olması, rejimin bu vəhşətnak siyasətinin nəticəsi ola bilər ya yox, nə fikriniz? Bəli. Mən fikir edirəm ki, bir bəxşi, bəli, bir bəxşi ola bilər. Və bir bəxşi də qeydər o sünnət cirallığa, sünnətlərə. O camiyə sünnətdə ki, biz yaşırıq, ona qeydə bilər. Biz ola bilməz ki, biz oturaq, məsələn, fəqət bunun üstündə qalaq ki, məsələn, də rejimin bu nəticədə bizi pasiv edibdir. Bəs budur illəti. Yox, mən fikirləyirəm ki, biz həmişə ola bilmərik və bu nişan verdi. Bu, biz elə axır məsələdə İranda nişan verir ki, o elə o rejimin qabağında biz elə də eşiyə çıxırlar və haylarını da sarırlar, istəklərini də istəyirlər. Mənim nəzərimə rejim tamam təlaşını edir. Məsələn, vaxtı deyir ki, rejim deyir ki, xaharəm hecabı tuburən tərəz xunə mənəst. Bacım sənin hicabın mənim qanımdan da zətərdir. Yəni bu kamilən bəli, bizi nişan, bizi istir onunla bizi qeytərsin evə, bizi hicab altına çıxarsın, öz istəklərin qabağa aparsın. O tərəfdən də siz fikir edin, indi biz də xanımlardan soruşanda deyirlər, Cümhuriyyət İslamı çox yaxşıdır. Çünki qətar qoyub ixtiyarımızda, müsafirət edirik, məsələn, bir seri imkanat veribdir. Yəni, bununla özlərin razı edirlər. Mən fikirləmirəm ki, tamam, bəxşi biz deyə bilərik ki, bu pasiv olmağımız Cümhuriyyət İslamının vəhşi gərcığıdır, filanıdır. Vəli, bir tərəfdən də
bu bir baxışı ola bilər. Bəli, hamısı da idi. Bəs biz eləyə bilmərik ki, oturaq və onun pasivliyini, onda biz heç zamanda bu rejim getməyəcək de bizdə uşaqlarımız, biz bizdən geçib bizim uşaqlarımız da elə bizim təsini yanacaqlar. Mən bunu bu rabitədə kolli surətdə görmürəm, bir baxışını fəqət görürəm ki, onun ki ola bilər, nə hamısı. Bəs hamısının yəni əksəriyyəti biraz əvvəldən danışdığınız səbəblərdir ki, biri də bir hissəsi də onun ənənədən və ya sünnətdən gəlir. Bəli. Biz sünnətlərə son qoymalıyıq. O bir seri indi bizim camiamızdə qabaqdan bir seri sünnətlər vardı. Mərdisaları sünnətlər vardı. Həmin tür ki, ayınağı da qəşəq buna işarə elədi Nəğmə bəy. Amma bir tərəfdən də bu Cümhuri İslamının bir seri də bizə izafə elədib ki, onların içində vağan qərq olmuşuq. Özümüz də biz xanımlar, mən fikirləm biz xanımlar özümüz də indi qorxuruq bu xətlərdən çıxaq eşiyə. Bir xətləri bizə çəkiblər ki, biz qorxuruq xətlərdən çıxaq eşiyə və özümüzü öcür ki, istirik görsədək və öcür ki, istirik olaq. Ola bilmirik. Onun ötürü ki, onların içində o qədər qalmışıq o xətlərin içində. Mən fikirləm, biz o xətləri uzatlarıq, o duvarlar ki, qabağımızda çəkib onları sındırmalıyıq. Biz azad olmağımıza bunları istəyirik. Biz məcburuq azad olaq. Azad olmağımıza da heç öz-özünə olmayacaq, heç kəs də verməyəcək. İnanın ki, sabahlar rejim yıxılsın, demokrasi olsun, yenə o demokrasda biz haqqımızı ala bilməyəcəyik o demokrasının. Əgər aktiv olmasaz. Əgər aktiv, bəli, aktiv olmalıdır. Bəli, Təbrizdən eşidək bir telefonumuzu. Təbrizdən buyurun. Bəli. Təbrizdən buyurun, lütfən. Alo, salam, yorulun, Əhməd bəy. Xoş gördük sizi, buyurun. Əhməd bəy, yorulmayasın, axşamı xeyir olsun. Siz də yorulmayın, lütfən buyurun. Əhməd bəy, yorulma. Sağ olun. Əhməd bəy, xoş gördük sizi, buyurun. Mən xahiş edirəm, televizyonun səsini azaldın. Çünki siz deyirsiniz, birazdan sonra televizyona gəlir, onu eşidirsiniz, bir də qayıdırsınız. 3-4 dəfə bir-birimizə yorulmayın, salam elə ekiləyirik. Bu da vəxt uzadır. Buyurun, bir daha eşidək sizdən, Təbrizdən buyurun. Bəli, buyurun lütfən. Bəli, kəsildi Təbrizdən. Sayın, ola bilsin ki, bəli. Bir daha qayıdaq bu qayda qanunlara telefonda. Əgər həmvətənlərimiz telefon eləyib gözləyirlər, gözlədikləri zaman televiziyona qulaq asa bilərlər. Amma telefonda da olun lütfən. Televiziyona səsimiz gec gəlir. Telefon zamanı televiziyona ya qulaq asmayın, ya da səsini azaldın, ancaq telefonla danışın. Yoxsa belə olacaq, zəhmət çəkirsiniz, zəng eləyirsiniz. Biləndə mühüm sualınız var idi, yayım otağı deyir, amma biz eşitməyəndən sonra o boşuna gedir. Sayın Nağı bəy Məhmudi, ümumiyyətlə Azərbaycan hərəkatında son ən azı 5-6 ildə ki, daha çox qadınların aktivcəsinə fəaliyyət eləməsi haqqında məqalələr yazılıbdır və ya istəklər olubdur və s. Bunu siz necə dəyərləndirirsiniz və bu yazıların, bu istəklərin, bu mübahisələrin və ya televizyonda bəzən danışıqların təsiri olubmu, olmayıbdır? Daha yəni, mən bu haqda istərdim. Çünki Güneydə siz şahid olubsunuz bu məsələlərə. Nə qədər təsir eləyə bilibdir bu mübahisələr? Mən də təsirsiz də indi təsiri nə dərəcədə ola və ya bu iki çox böyük bir rol ola ya olmaya buna demək olar ki, bəlkə biraz artıq araşdırmaq lazımdır ki, bunu bir amari halətdə adam üstündə işləsin. Amma hər halda təsirsiz deyil. Bilirsiniz, siz hesab edin ki, misal üçün Günaz TV-nin baxanlarının bəlkə yarısı və yarıdan biraz azı xanımlardır. Təbiətən, vəxtdir ki, evdə televizyon açıqdır və xanımlar da baxırlar və gördülər ki, bunları bir maraqlandıran məsələdir. Təbiətən, hətta bu məsələ məsələ ilə müvafiq ya müxalif də olsalar, yenə marağı əsasında buna təvəccüh eləyəcək və diqqət eləyəcək və bu elə bir zəmin yarada bilər ki, bunlarda fəaliyyət demək olar, fəaliyyət ya hərəkət bir addımları çox gücləndir.
Ve yazılar da hakeza. Yani indi yazılar bizim muhtelif sitelerimiz vardı. Orada bizim çoxlu hanım yazarlarımız var. Bunların bəzisinin anonim adlarından yazılar herhalde olabilsin ki, içerisindedirler öz bu emniyyeti meselelerine göre. Veya bir iddiası ki, xaricdadırlar veya hatta içeridadırlar. Bunlar da belli adlarla yazırlar. Təbiyyətən o cəvvin sınması, o fəzanın sınması ki, belə düşünülməsin ki, bizim milli hərəkətimiz bir dənə bir kişi sağlar və mərd sağlar bir hərəkətdir. Özlüğünde çox büyük rolu vardı. Bəli, dediğim kimi, nə həddə təsiri olacaqdır? Ən azından mən fikir edirəm ki, televizyon üçün bir dənə rahat bir istifadə olan vəsilədir. Yəni, internetdən xanımlara daha da rahatdır. Və bəlkə demək olar ki, biraz da səhlül həzmidir. Bir məqalənin oxumasından daha rahatdır və dəstəsdədir. Bunun təsiri məncə o yazılardan da qat-qat çox ola bilər. Ki, elə qabaq dediğim o öneri də bu əsas deydi ki, arz edilir ki, buradan olan qadınlara ixtisas tapan və ya inki qadınların rolunun və nəxşinin əsasında olan proqramlar daha da çoxalsın və daha çoxalması ilə də biz xanımların artıq siyasi müşahidətlərinə şahid olaq. Təşəkkürlər. Bir telefon daha biz qəbul edək. Avropadan buyurun. Hər vaxtınız xeyir olsun, Əhməd bəy, yorulmayasınız. Hər vaxtınız xeyir olsun. Və mən öz iradətimi, məhəbbətimi tamam azərbaycanlılara, türk dillərə yetirirəm və Nağı bəyin orada olmağından da çox xoşalam. Çox gözəl söhbət edirlər, tıpkı məmul Həmməşəki kimi. Mən də istəyirdim, deyəm ki, bu elə dinin özüdür ki, bu arvadların zadında çox zülmlər eləyiblər. Məsələn, ayə 28, sure 33-dən, Əl-Əhzabdan. Onu mən sizə nümunə gətirirəm. Deyir, ey Peyğəmbər, xanımlara deyinən ki, əgər o xanımlar xastar zindigiyi dünya, dünyayı zindiginin yaşayışını dağlayacaqdırlar və onun ziynətinə, ağlatı, arayışına pabəndilər, pabəndidilər, onlara fikir eləyirlər ki, bu o cür olsa gəlin, sizin mehrüzü verin və itilin cəhənnəmə gidin. Bu, burada yazıbdır, 28-də. Ondan sonra da deyir ki, Yəni sizin nəzərinizdə, yəni xülasa desək, deyir bütün bu davanı belə qutaraq da sizin nəzərinizdə din məsələsi burada xanımların haqqının pozulmasında böyük rol oynayır. Bəli. Qələt rol oynayır. Qələt rol oynayır. Yəni böyük deyəndə çox böyük. Yəni ən çox din ziyan vurur xanımların məsələsinə. Siz onu deyirsiniz. Bəli. Mən onu demək istəyirəm. Ən dəhşətli qələt yolları xanımlara çox olur. Biri də ki var deyir ki, Peyğəmbərin xanımları söz, o birisi xanımlar ya cahiliyyət dövrəsinin xanımları kimin döyürsüz ki, başınızı açasınız, ondan sonra sifətinizi görsədəsiniz, hırlayasınız, qaş göz atasınız, ondan sonra telizi bir çəkizi oynadasınız, millətə görsədəsiniz. Bunlar da gərək nəzərdə alasınız ki, belə eləməyin. Olmaz. Bu da ayə, deyim sizə, 32-dədir, 33-dədir. Həzli Raifdir. 33-də. Bəli, çox 33, ayə 33, sureyi 33. İkisi də elə 33-ə deyir. Ayə 33, sureyi 33-ə, Əl-Əhzabda bunlar vardır. Bəli. Əgər istəsiniz, eləyə bilərsiniz, Qurana baxarsınız. Bəli. Bunlardır. Mənim sözüm bu qədərdir, sağ olun. Bəli, sualınız yoxdur, fikriniz edir. Çox-çox təşəkkür edirəm. Verilişimizin təqribən sonuna gəlib çatırıq. Sayın Nağı bəy və Jala xanım. Jala xanım, sizdən eşidək. Son olaraq hərəmizin, hamımızın öz növbəmizdə vəzifələrimiz vardır. Milli məsələ ən böyük məsələmizdir. Onun içində bir çox dərdlərimiz var. O cümlədən xanımların da kişilərlə bərabər olması haqqında. Mən istərdim ki,
Bəli, telefon olursa o zaman bir dənə də qəbul edə bilərik, amma yəni məsələ ilə bağlı olursa. Onun üçün buyurun, mən istərdim son olaraq sizdən eşidək əlavə demək istəklərinizi və hərəmiz öz yerimizdə nələr eləyə bilərik. Bütün dərdlərimizi birlikdə qabağa aparmaq üçün və eyni zamanda Nağı bəy bu sualı sizə də verəcəm. Yəni həmin sual hər ikinizə aiddir. Amma Təbrizdən bir telefonumuzu qəbul edirik, sonra daha telefon qəbul edə bilməyəcəyik. Vaxtımız qutarır. Təbrizdən buyurun lütfən. Salam arz olur Sayın Barza, yorulmayasınız. Xoş gördük sizi. Əzəlim buyurun. Ki, bütün vaxtınız olmadığı üçün mən çox o günlərimi həmən o Təbrizdən vurmuşdum ki, o kərəşli bacımız zəhvurdu. Bəli. Mənə fürsət olmadı ki, o Öhdürcüya sədrə bir-iki sual yazmışdım, o cür gəlmədi. Vaxt olsun, imkan olsa xidmətiz deyəm. Yox ki, bu mövzuya bağlı olsa, xanımları ərz edirəm ki, xanımların moridində, hala coda az din işimiz yoxdur. Əgər düz siyasət yerinə qoy, siyasət özü çox təsir qızarı idi. Siyasət qızarılar ki, bu tolu tarixdə xanımlar üçün. Bizim səthi savadımız xanımlarda, hətta ağalarda da elə bu cür idi, xanımlarda ki, aşağı idi. Ona görə elə dedi ki, o ruhaniyyət ya hala hər mərzəyi ki, dərvağı yol göstərəni deyib, bunları hər nə deyirdilər, inanırdılar və hər nə istəyirdilər, o yolu gedirdilər. Da özlərində bir dənə, məsələn, nədir deyirlər, fikri yox idi, ya bir şəxsiyyət yox idi ki, birdən, məsələn, tümrü sənəçimi bir karizmatik şəxsiyyəti olsun, ya məsələn, bir xas bir şəxsiyyətlər təmin etsamı kimi çıxsınlar, məsələn, sözlərin şerinlə desinlər, bu cür çox az idi. Və çox yaxşıdır ki, çox xoşbəxtlik buradadır ki, indi sətih elm gedib üstdə xanımlarda da Əlin universitetlərdə görürük da birdən məsələn çoxları ilə irtibatımız vardı. O bahis olubdur ki, məsələn, bunların özlərinin didqahları elə bərabər ağalar gedir qabağa və əhdafları və istəkləri də vardı, eyni ağalar kimi. Bunu istəyirdim fəqət ərz edəyəm. Günün sayın o balaca, imkan olsa mən o moriddə də bir toxunum da. Mən mümkün olsa xahiş eləyim sizdən, tüm verilişimiz ona dəxli yoxdur. Və tüm pərşənbə günü, cümə axşamı danışacaq bu haqda. O zaman doktor Sərcədə və ya dostlarımıza sözünüz olsa buyurun. Çox təşəkkür. Təşəkkür edirəm. Lütfünüzdən sağ olun, başa düşdüyünüz üçün. Jala xanım buyurun. Bəli, mən istəyirəm deyəm, indi o ağa da təkrar edədər. Bəli, 66 dərsətdən yuxarı xanımlar savadları vardı, yuxarı sətlə savadları vardı, düzdür. Və ona görə də intisar indi onlardan da çox dərdir. Yəni, həm əz nəzər ictimai, həm nəzər fərhəngi onların yuxarı sətlə qərar tapılır. Mən bu günlərim istəmirəm, gizlədəm ki, ürəyim istəyirdi ki, Azərbaycandan bir xanımlar bizdən yaşsınlar. Mənim o zatlar ki, mən xəbərim yox idi, onları mənə burada tuzih versinlər ya o iştibahatda ki, biz o cür ki, fikir edirik onların moridində niyə şirkət eləmirlər, biz düzgün cavab bir mənim üçün versinlər. Mütəəssifəm ki, onlar heç biri vurmazdan yaşmadılar, şahiddə ki, imkan olunmadı. Mən öcür hesablıram. Amma mənim indi bu rabitədə... Yəni, nümunədir də, Jala xanım, bağışlayın da, indi bayaqdan bizi vurursunuz, indi növbə mənim əlimdədir. Telefon açıq, bir dənə xanım zəng eləmədi, gördünüz? Yəni, zənn eləmirəm ki, xanımların qarşısını aldılar zəng eləməklərini. Yəni, o da vardı. Yox. İstəyirəm deyəm. Onun üçün mən təəssüf edirəm. Çünki biz əgər indi baxaq bu mübarizələrə, indi biz əslən hesab eləyək o yaşlıları. Yaşlıların hərəkətin qabağa aparanlar xanımlarıdır. İndi o xanımlar hamısı o zaman ki, gördülər ki, Ağay Musəvi Kərubi onların istəklərinə cavab vermədi. Və onları o cür ki, istirdilər, dəxalət vermədi. Və o zaman ki, burada xanımı Şadiyə sədr özü bizə tozih verirdi ki, o demişdilər ki, demişdi, biz istirik sizinlə danışaq, müzakirə edək, öz hüququmuzun rabitəsində. Demişdi, gedin mənim xanımımla danışın. Yəni, bunlar mütəvəccüh olmuşdular ki, hətta bu qədər ki, bunlar şirkət ediblər o zatda tamam təzahüratlarda, bunlar öz həqlərin hətta burada söhbətlə də edə bilmirlər buna mütəvəccüh eləyirlər bu həqqə. Və nəticə bunlar xanımlar çəkildilər kənara. İndi görürsünüz ki, yaşlılarda daha o cür çıxa bilmirlər. Yəni, əzim niru yaşlıların xiyabana çıxanlar xanımlardır ki, rəhbərlik elirdi.
Nə bəylər, bu yox müşaxəs surətdə və hamısı da indi xaricdədirlər, o qoyubra qaçıbra gəlbir, hamısı tozih verirlər ki, dozih verirlər ki, nə cür bərnaməlizlik edirdilər təzahürada. Mən onları görəndə, mən onda deyə bilmirəm ki, şərait bir cürdür ki, bizim xanımlarımız eləyə bilmirlər, milli hərəkətdə şirkət eləsinlər. Biraz mənə bu biraz sual olur. Ona görə mən arzım budur ki, bizim xanımlarımız gərək faal olalar. Öz təşkilatların çətindir İranda, mən elə xaricdə istəyirəm hətta bunu, öz təşkilatların vurmalıdırlar və onun yanında milli hərəkətdə olmalıdırlar. Bunlar heç biri bir-birlərin zat eləmir, nəf eləmir. Yəni biz eləyə bilərik öz təşkilatlarımızda olaq, öz hüquqi həqlərimizə görə mübarizə aparaq və zimnən də milli hərəkətin bir böyük haqqımız var, böyük bir milli hərəkətdə yerimiz var ki, milli hərəkətimizdə zorlandıraq, qüvvələndiraq və iki fikirlərdir ki, yığışan fikirlər vaxtı yığışır hamımızı bir yerə bir zat əncan tapır, qüvvə tapır. Biz hər hal biz öz yerimizi boş qoymalı dəyidik milli hərəkətdə. Daha sözüm yoxdur, sağ olasınız, mənə qulaq asınız. Və bir dənə də bir söz istəyirəm. Buyurun. Ki, yenə bizim zat 19.000-ci dələsələrimiz Sazman-ı Milal'də başlanır və birlərim 13 Mart 20-ci ilin zatlar, milliyyətlər cəşin tutur. Sağ olasınız, daha sözüm yoxdur. Sağ olun. Təşəkkür edirik. Hamıdan təşəkkür edirəm, mənə qulaq astılar. Rəf bəy, mesli, çox sağ olun, sizə zəhmət çəkdir. Çox sağ olun, təşəkkürlər. Nağ bəy, sizə qayıdaq, buyurun, son olaraq mikrofonu sizə verək. Buyurun. Mən sizin sualınızı ola bilər bir də eşidəm. Yəni, sual buydu ki, son olaraq bizim hamımızın, özümüzün vəzifələrimiz vardı, öz yerimizdə nələr iş görür, nələr eləyə bilərik və nə işlər görməliyik, yəni sizin bəlkə demək istədiyiniz bir məsələ var ki, toxuna bilmədiniz. Azaddır mikrofon, buyurun. Mən elə sırfən məsələ ki, özümə də elə sualıdır və Cəlilə xanım da dedilər, bu telefon məsələsidir. Yəni, mən də elə gözləyirdim ki, bugünkü demək olar ki, telefon açanların bəlkə elə yarısı və yarısından çoxu xanımlar olsunlar və öz sözlərin desinlər. Çünki hər halda bu televiziyona müxtəlif. Bəli, ola bilsin ki, yenə də Nağı bəyin, mən fikirəm ki, Nağı bəyin bağlantısında bir kəsinti oldu. Biz Nağı bəyin sözü yarımçılıq qalmasın deyə biz bir daha qayıdacaq, mikrofonu verəcək, sözünü qutara bilsin. Mən indidən sabahın verilişini elan etmək istəyirəm. Sabahın verilişində Sayın Doktor Bərahəni, Maşallah bəy Rəzmi, Behruz bəy Həqqi və digərləri şah zamanındakı şikəncələr haqqında danışacaqlar. Bilirsiniz ki, son zamanlarda qərb dövlətlərinin bəzilərinin tərəfindən, o cümlədən Voice of America'nın Fars bölümündə bir kampaniya başlayıbdır ki, gözümüzün qabağında. Görürük ki, alternativ saz eləyirlər rejimə və bu fikirlə ki, bu niyyətlə ki, ola bilsin bu rejimin getdiyindən sonra öz istədiklərini yenə də gətirsinlər. Dünyanın ən cəllat, ən qəddar bir rejimini ki, Pəhləvi rejimi idi, onu yavaş-yavaş çox demokratik rejim göstərməyə çalışırlar. Halbuki şah rejiminin diktatorluğu, qəddarlığı, adam öldürməsi, dil kəsməsi, şikəncə verməsi bu rejimi Cümhur İslami'dən dalı qalan dəyildir. Heç Cümhur İslami onlardan öyrənibdir. Onların haqqında ki, Pərviz Sabiti ki, şah rejiminin ən böyük şikəncəgəri idi. Voice of America'da belə bir iddiada bulundu ki, o zaman şikəncə zat yox idi. Onun üçün biz o zaman şikəncə görənlərin bir iddiasından dəvət eləmişik. Hər kəs də şah zamanında şikəncə görübdür. Sabahın, yəni Səşənbə gününün verilişinə qoşulsun, öz başına gələn şikəncələrdən danışsın. Onun haqqında olacaq. Cümə axşamının verilişi də Federalın və ya Federalçı Kongrenin zidd Azərbaycan siyasətləri haqqında biz danışacağıq. Nağ bəy, sizin də bərabər olduğumuz üçün, yəni kəsinti indi də yoxdur. Buyurun, son olaraq sizdən eşidək. Buyurun.
Bəli, mən də bunu demək istəyirdim ki, hər halda bilmirəm, çatdırdım yoxsa yox ki, elə bir gilayə ilə xanımlardan ki, bu gün elə gözləyirdik elə hamımız və Şalə xanım da bunu dedilər ki, bugünkü telefon açanların yarısı və ya yarısından hətta çoxu da xanımlardan olaydılar, xanımlar öz nəzərlərini deyirdilər, intiqatlarını deyirdilər və ya bir önərləri vardı, onu deyirdilər ki, hər halda olmadı və arz edirəm ki, bəlkə gələn verilişlərdə, gələn proqramlarda ki, hər halda mürtəbit proqramlar oldu xanımların etibarında. Onlardan çox eşidək və mən yenə öz növbəmdə sizə və Günəv TV-də bütün əməyə keçən əzizlərimizə öz minnətdarlığımı və təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox-çox təşəkkür edirəm Sayın Ağabəy və təşəkkür edirəm Sayın Cəlilə xanımdan, hər ikinizdən. İnşallah gələcəkdə sizlərdən yenə də eşidəcəyik. Bizimlə olduğunuz üçün bütün vətənlərimizdən təşəkkür edirəm. Mən onu deyim ki, telefon olmadı, amma bir e-mail ilə Cəlilə xanımdan sual soruşan xanım idi. E-mail ilə ki, demişdi, rejimin siyasətinin nəticəsidir, bəlkə bu pasiflik. O xanım idi, ondan sonra bizə telefon edən olmadı xanımların tərəfindən, ən azı bugünkü məsələ ilə bağlı. Sağ olun, salamat qalın, sabahın və başqa günlərimizin verilişinə qədər sizlərdən ayrılırıq. Günas TV-nə qalın, lütfən.